uşaqlar, mən Əliyev Fərid, bugün sizə yenə nağıl oxumaq istəyirəm. Nağılımızın adı Çağrılmamış Qonaqdır. Hava çox soyuq idi, hər yan qarla örtülmüşdü, toplan azmışdı. O, isinmək üçün yer axtarırdı. Gəlib bir həyətə çatdı. Həyətdə balaca bir qapı gördü. Qapıdan içəri girdi. Bu zaman hakey qapdı. Toplar qaqqıllaşdılar. İndi küçük nə iş var? Toplar gördü ki, onu dindikləyirlər. Bir səhər canını qutazıb çölə atıldı. Zəngi dələyək sağa sola baxdı. Bu dəfə başqa bir qapı gözünə dəydi. Bu qapı bayaqkindən da hündür idi. Toplan özünü aralı qapıdan içəri saldı. Əcəb istidir deyə sevindi. O özünə yer eləmək istədi. Birdən səs gəldi. Mə! Bu nədir? Ayağıma dolaşdı. Elə bu vaxt toplanın kürəyinə zərbə dəydi. O diyirlənib qarın üstünə düşdü. Hər yerdən qovulmuş toplan əlacsız qaldı. Kör peşman həyətdəki evə yaxınlaşdı. Pəncərənin qarşısındakı skamekaya dırmaşdı. Evdən xorək isi gəlirdi. Toplan pəncərədən içəri boylandı. Divanda iri bir pişik uzanmışdı. Toplan ona paxıllığı tutdu. Ürəyində fikirləşdi. Kaş onun yerinə mən olaydım. Toplanı görən pişik tüklərini qabartdı. Onun üstünə cummaq istədi. Toplan qorxub qaçmaq istədi. Elə bu zaman qapı açıldı. İçəridən bir oğlan çıxdı. O toplanı görüb dedi. Vay vay, nə yaman islanmışan. Yəqin azmışsan. İndi səni yedizdirərəm isinərsən. Sonra pişiyə azıqlandı. İpək, sən niyə tüklərini qabartmışsan? Bilmirsən ki, qapıya gələn qonağı qovalamazlar. Həbibə Zeynalova. Bu da bizim Çağrılmamış Qonaq nağılımız. İndi burada nə başa düşdük? Bax, biz gedirik. Qonaqlıq da siz gedirsiniz, o kitabı belə qoy. Siz gedirsiniz ha, harasa. Elə bir qonşuya gedirsiniz de, qapını döyürsünüz. Qapıda heç kim açmır. Vardı, açır, görür, şeyini qovalayırsınız ki, sən mənim nə işim də vardı. Biz azmışıq da, elə bir ki, evimiz yoxdur, elə bir ki, nümunədə. Bizim evimiz yoxdur, getmişik qonşunun qapısını döymüşdük ki, tuk-tuk sizdə qara bilərik. Qonşu bizi qovalayır. İndi biz də elə bir ki, hər yerdən qovalanmışıq, getmişik, baxmışıq. Deməli, burada da mərhəmətliyə aiddir. Oğlan mərhəmətlidir, gördü, it. Azdı, suzundu, soyuqdu, evə apardı, yemək verdi. Pişik də deyilməyə tüklərini qabartdı. Bilmirsən ki, evə gələn qonağı qovalamazlar. Hə, bunu dedi, bu da bizim nümunəmiz. Baxın, heç vaxt içəri girən qonağı qovalamayın. Pis niyyətdə deməyin, sən niyə gəlmişsən, sən niyə pisimizsən, onu vurmayın. Onun üçün, sizin üçün bu nağılı danışdım. Burada da nağılımız qutardı. Sağ olun, uşaqlar.